Azərbaycanda ilk dəfə beynəlxalq rinoplastika konfransı keçirilib. Bir çox ölkələrdən gəlmiş peşəkar cərrahlar yenilikləri müzakirə ediblər. 31 avqust 1 sentyabr tarixlərində Fairmont Hotel Flem Towers-da uzman doktor Cabbarzadə Cavidin təşkilatçılığı ilə ölkəmizdə ilk dəfə beynəlxalq rinoplastika konfransı keçirildi. Konfransda yerli rinoplastika cərrahları ilə yanaşı İngiltərə, Almaniya, Fransa, Rusiya, Macaristan, Türkiyə, İran, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Gürcüstan, Ukrayna və digər ölkələrdən gəlmiş olan estetik burun cərrahları iştirak etdilər. Konfransda əsasən rinoplastikanın müasir aspektləri və rinoplastikadakı yeniliklər müzakirə olundu. Bugün ölkəmizin rinoplastika tarixində çox önəmli bir gündür, çox əhəmiyyətli bir gündür. Ölkəmizdə İlk dəfə beynəlxalq rinoplastika konfransı keçirildi 2 gündən ibarət 31 avqust və 1 sentyabr tarixlərində və bu konfransda dünyanın müxtəlif ölkələrindən gələn estetik burun cərrahları iştirak etdilər. Çox sevindirici haldır ki, müxtəlif ölkələrdən gələn cərrahlar artıq Azərbaycanla rinoplastikanı müzakirə etmək üçün və rinoplastikanla bağlı yenilikləri öyrənmək üçün artıq Azərbaycana gəliblər. Doktor Cavid Cabbarzadə təşəbbüsü ilə belə mötəbər bir tədbirin Bakıda keçirilməsi ölkəmizdə rinoplastikanın son illərdə yüksək sürətlə inkişafından xəbər verir. Bu 2 gün ərzində rinoplastika mövzusundakı son yeniliklər müzakirə olundu və qoruyucu rinoplastika deyilən konsept daha çox müzakirə olundu. Açıq və ya qapalı üsullarla bağlı yanaşmaların müsbət və mənfi cəhətləri müzakirə olundu. Ultrasonik cərrahiyə ilə bağlı bir çox müzakirələr aparıldı. Hər il müxtəlif beynəlxalq konfranslarda ölkəmizi dəvətli məruzəçi qismində təmsil edən Dr. Cabbarzadə qeyd edir ki, bu tədbir eyni zamanda ölkəmizi və mədəniyyətimizi xarici ölkə vətəndaşlarına tanıtma fürsəti verir.